Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən bu xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən bu xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir. Əli Kərimli, sən xalqın düşmənisən. Sənin yerin tarixin zibilliyidir.